Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə 5 otaqdan ibarət mənzil çəkib təqdim edirəm. Yerləşim yeri Xırdalan şəhərin mərkəzində. Düz 2 nömrəli məktəbə tam yaxın bir ərazidir. 5 mərtəbəli Leningrad layihə binanın 3-cü mərtəbəsində qanuni 5 otaqdır, 4 otağı düzəlib. Yəni burada 2 dənə otaqlıq arası açılıb. Bir dənə bu güzgülü tumba. Bax burada düzəldilib. İri bir qonaq otağıdır. Mənzil yer çəkəndir, yəni binanın hər iki tərəfində eyvanlı baxışı var. Mənzilimiz kombi sistemi ilə qızdırılır. Bax belə bir qonaq otağıdır. Yer mükəmməl, qiymət də əla qiymətdir. Burada şkaf yığılıb dəhlizdə mənzilin giriş qapısıdır. 5 otaqdan ibarət. Bax burada bir otaq, otaqla eyvanın arası açılıb. Bax burada 2 dənə otaqdır. 1, 2. Ev sahibinin şəxsi əşyaları var. Qapı bağlıdır, oranı göstərə bilməyəcəyəm. Yəni bir otaq, 2 otaq, 3 otaq. Bax burada da ki, 2 dənə qeyd etdiyim göstərdim sizə iri bir zal olunub, qatılıb bir-birinə. Keçək indi. Hamamın ayaq yolsunu göstərim. Evimizin ayaq yolsu. Bu da ki hamamıdır. Qaz, su, işıq daimidir. Bu da ki mətbəx. Mətbəxlə də eyvanın arası açılıb, qatılıb bir-birinə. Bax belə bir mətbəx. Burada eyvandır. Bax, burada da belə bir şkaf yığılıb. Qaz, su, işıq daimi, qeydiyyatda heç kim yoxdur. Qiymət 148 min manat. Kim alsa Allah xeyir versin.